Azərbaycanda 10 yeni su anbarının tikintisi nəzərdə tutulur. Prezident İlham Əliyev, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin yeni sədri Zaur Mikayılovu qəbul edərkən deyib ki, yeni kiçik su anbarlarının yaradılması ilə bağlı təkliflərin hazırlanması barədə göstəriş verib. Bir müddət bundan əvvəl bu məsələ araşdırılarkən göstəriş vermişdim ki, yeni kiçik su anbarlarının yaradılması ilə bağlı təkliflər mənə hazırlanıb verilsin. Belə təkliflər verildi. Mən prinsip etibarıyla bu təklifləri təsdiqlədim və yeni 10 su anbarının tikintisi nəzərdə tutulur. Siz bir daha bu məsələlərə baxın, bu məsələləri təhlil edin. Çünki hər bir su anbarının tikintisi böyük vəsait tələb edir. Ondan sonra kanallar çəkilməlidir, digər tədbirlər görülməlidir. Bütün bu vəsait dövlət büdcəsi tərəfindən təmin edilir. Ancaq biz baxmalıyıq ki, bu sahəyə qoyulan vəsait nəticə ilə nə qədər uzlaşır. Bu qoyulmuş vəsaitin müqabilində hansı nəticəni biz əldə edəcəyik və edirik. Çünki bu düzgün hesablanmasa, bizim işimiz heç vaxt səmərə verməyəcək. Bu sahənin inkişafı dövlətin özəl sektora göstərdiyi növbəti qayğının təzahürüdür. Çünki dövlət bütün xərcləri öz üzərinə götürür ki, fermerlər, kəndlilər, onlar daha yaxşı məhsul götürsünlər, daha yaxşı özləri üçün şərait yaratsınlar, onların həyat səviyyəsi qalxsın. Və nəzərə alsaq ki, kənd təsərrüfatı sahəsində fermerlər bütün vergilərdən tək torpaq vergisi istisna olmaqla azaddılar. Bu sahənin inkişafı ilk növbədə insanların həyat şəraitinin yaxşılaşmasına xidmət edir.